Ermənistanın müdafiə naziri David Tonoyanı Dağlıq Qarabağda heç kim tapa bilmir. Baku WS xəbər verir ki, bu iddia ilə qıraparaq nəşr çıxış edib. Belə ki, sabiq müdafiə naziri Seyran Ohanyan, qondarma rejimin keçmiş rəhbərləri Arkadi Kukasyan və Bakov Sakiyan müharibədə aktiv iştirak etsə də, eyni sözlər David Tonoyan barəsində deyilmir. Qeyd edək ki, Azərbaycan ordusunun uğurlu əks-hücum əməliyyatları, ərazilərin bir-birinin ardınca geri alınması və minlərlə hərbiçinin məhv edilməsi başda müdafiə naziri David Tonoyan olmaqla Ermənistan hakimiyyətində böyük vahimə yaradıb. David Tonoyan da əks-hücum əməliyyatları zamanı Azərbaycan ordusu tərəfindən məhv edilməmək üçün Dağlıq Qarabağı tərk edib. Hazırda Dağlıq Qarabağda əməliyyatların gedişatı onu göstərir ki, Ermənistan ordusu tamamilə darmadağın edilməyə çox yaxındır. Məlumat üçün bildirək ki, Arkadi Kukasyan, Seyran Ohanyan və Bako Sakyan kimi quldurbaşlar Xocalı soyqırımının əsas təşkilatçıları olublar. Məhz onların bu soyqırımında birbaşa iştirakı nəticəsində azyaşlı uşaqlar, qadınlar və ahal şəxslər qətlə yetirilib.